Mən Ardahan Kemal Xəlil, Kərkük doğumu 1971, akademik başarım, idarə tərbəviyyə. Qadınlar toplumun yarısıdır. Elmimlə və qudretimlə çalışıram özəl və münasib. İş bulum gələcəkdə qadınlar üçün tə qardaş erkəkdən bu yurdu və toplumu yapsınlar. Eğitim milletin geleceğini parladar. Allah'ın izniyle, tüm gücümle buna desteğim. Bütün değerlerimizde %32 görev dağılmana yalnız kağıtta değil, meydanda hak etmek isterim. Erakın Aydınlıq Yüzü Türkmenli Televizyonundan herkese iyi akşamlar değerli sayın seyirciler. Seçimə Doğru programına hoş geldiniz efendim, sefalar getirdiniz. Bildiğiniz gibi bu programda sizlere adaylarımızdan her birisini misafir etmekteyiz. Bugünkü misafirimiz Birleşik Irak Türkmenleri Cephesi 109 listesinin 8. sıralama adayı sayın Ardahan Kemal Xəlil ile birlikteyiz. Xatun, hoş geldiniz efendim. Səfalar gətirdiniz. Studiyomuzu aydınlatdınız. Hoş bulduk. Sağ olasın. Teşekkürler. Öncəliklə, bizlere və sayın seyircilərimizə kendinizi, siradatiyyavuzu anlatsağız vatandaşlarımıza. Mən Ardahan Kemal Xəlil Marağallı. Əski tisim doğumu. Asıl Beşirli. Təbii, əski tisindən 9 yaşındaydım. Çıxdıq. O da rejim Saddam o zaman bizleri çıxartdı. Ayrı insanlar getirdi, koydu yerimize. Orada yıxdıdamları. Orada millet oturdu. Yabancılar bizden ayrı. Tabi biz çıxdıq ondan sonra Almaz mantikasına. Orada oturduk. Ondan sonra ben Mahed Muallimat İngiliz bölümünü bitirdim. Öğretmen oldum. Ondan sonra katıldım, külliye bitirdim. İdara terbaviye. İndi de hal hazırda okul müdüriyim. Teallüqün. Benim babam Albay Kemal Xəlil, öğde gelen zabıtlardan geldi, iki milliyetçi, dilin sevən, yurdun sevən, milletin sevən. Benim babamın indi kimin her muzifte oturmağı, her yerde oturmağı benim babamın adı geldi. Ne tüs bir Türkmen milletine hizmeti var idi ve bütün milletle. Ve benim o gelen amim de mühendis Celal'dı. Əmmim Leo Orhan ki müdir istihbarat idi, onun da belli işleri Kərkük'de. Ve benim kardeşlerim Əmid Mustafa ve kədəlik Üstad Leyt Cəmiyədədi. Ve doktor Yahya kardeşim ki yardımcı oldu bizim. Hakikaten Cərəm Hizb-ül Bəət girsin mənhəclərə Bağdat'ta çalıştı. Ve çalışmağda maşallah çok kuvvetliydi ki bizim indi olan bize ibadeler, cerahimler hafsi kitablarda okuyacaklar inşallah. İnşallah üstün başarılar dilerim sana seçim maratonunda. Peki bilirsiniz ki Cenab-ız 18-12'de Irak'ın genelinde bir seçim yapılacaktı. Bu Kerkük'te de aynı şekilde bu mahalli seçimler yapılmaktadır. Peki bu ülkemizdeki seçim, mahalli seçimler tüm Türkmen eli için ne kadar önemlidir? Ve özellikle de Kerkük'teki yaşayan Türkmenler için. Tabi bu İl Meclisi çok çok önemliydi. Neden? Sen hukuku alacaksan. Mesela bizim ofislerde %32 maddeler tatbik olmayıbdı. Kimse mansab almayıb bizlerde. Görürsünüz ki geldikçe Türkman mansablar alın ellerinden. Hakikaten geriye gidirik. Ve bu meclis muhafaza bizim hakkımız döndürecekti. İnşallah. İnşallah. Ve biz gerek çalışağın bütün kuvvetimizden, cühdümüzden milleti çağırıq sandık başına ki oy versinler, ki Türkmen edebilsin, hakkını alsın, vücudunu ispat etsin. Ki akaliyet hesab olmasın. Ya bugünlerde bizim geldi, eğer dâhiliyede, eğer difahte, gelirler bizim çünkü Türkmen akaliyet yazılıbdı. Görsünüz, bizden zabıt kabul edilir. Ya bir, ya iki. Zaten ögümüzdeki ögün
yani İçişleri Bakanı, Vazara Daxiliyənin atamalarında, təyinətlərində 2550 insanın 300-ü Türkman idi. Yani bu o nisbəyə baktığımız zaman çok azı Türkmanın nisbəsi atamalarda ve təyinətlərdə. Yani biz bunda əqaliyyət hesab olmuşuq. Ama biz inşallah ispat vücud edərik, biz əqaliyyət deyilik. Biz bu yerin milletiyik. O neden olub bu? Yere bizim millet bizimle el olsun bu seçme, katılsın. Zaten bu seçimde yapıldığı da, yani Cenab-ı Zikretus 2005'ten bu yana kadar hiçbir mahalli seçim yapılmayıbdı karşıda. O bu birinci kerardı. O bu elbette bu seçim, yani o biri yapıldığı seçimlere benzemez de ki Türkmanın ağırlığını göstersin. Bu meclis yoluyla da son kanunlara göre ki salahiyet meclise gidecektir. Tabi, ekid. Ve biz görürsünüz işte dolanmağımız, ben Kerkük kızıyım. Ben deyendere Ardahan Kemal Xəlil, deyirler Kerkük kızı, Türkman kızı. Biz gedirik her bir bölgelere. Biz Türkman oğlu, bizim Arab kardeşlerimiz oğlu, Kürt kardeşlerimiz oğlu. Hepsine biz bildiririk, biz burada Türkman ispat vücud var. Ve bizim inşallah milletimiz buna vai oldu. Nanca önemlidir bu seçime gitmek. Ve katılmalar da inşallah gelirler ve kuvvetten. Yani görürüm, indi hareket kuvvetli olduğundan seçmeye yakın olur. Bizim o millet, kadar heyecanı daha fazla daha heyecanlı olurlar. Hakikaten. Peki yani. Neden vali Türkman olmasın? Yani geçtiğimiz illerde Kürt almıştı valiliği ve halen de Araplar da valiliği almakta da. Peki neden Türkman vali olmasın? Neden Türkman meclis başkanı olmasın? Ama valilik hedefimizdir bence. Tabii, ekid. İndi bizim istihkakımız vali olmaq. Biz gördük Kürt kardeşlerimiz, Arab kardeşlerimiz idarətlərini tütüs biriydi. Bir kere Türkmanın haqqıdır. Herkes öz gücünü görsətsin. Bir kere görsədək biz valilik nə tütüs bir idarət edərək Kərkükdə. Biz Türkman milleti her zaman hakikaten iyi insandılar. Her vaxt görəsən bir Kərkükdə bir konşu oldu. Deyirlər Türkman, deyirlər kapı açı olsun. Emin insan olur. Aferin. Emin insandılar. Temiz insandılar. Hiçbir ziyanlar yoktu ve mütekkidim bu valilikte kerkük daha öge gider Türkmen elinde. Elbette inşallah bundan hiçbir şüphemiz yoktu. Peki inşallah. Sorum şu olacaktı Ardahan Hanım. Ardahan neden seçime aday oldu? Peki kafasında ne gibi hedefler var idi ki bıraktı özünü seçime aday olsun ve özellikle de Birleşik Arap Türkmenleri cephesinin listesinde? Bir bizim cephe bizim yurdumuzdu, evimizdi. Bizim babamız, nenemizdi. Ve biz cebhesiz Türkman hiç olan değil. Sonra bizim hakikaten millet istirse ulaşsın, cebhe ulaştırır. Ve inşallah hakikaten benim enmağım bu seçme. Bir ben okul müdürüyüm. Benim talebelerim iyi bir muaddeler çıkardılar. 97-98. Özel mektebler ki mütefavukin, mütemeyizindir. Bakarsan gelirler, imtihan kefaat edirlər. Tələbə haqqını almır. Vasitayla giden oturur. Oturur. Fakir adam gidebilmir. İyidir. Biz neden devlet hapsi mektəblərimiz özel etməsin? Neden bizim yavrularımız oturmasın en geyiği mektəblərdə? Ege təkifindən, ege təmizliğindən, ege elektrikindən, ege bizim ixtisas. Bu ixtisas mesela her ixtisasda. Neden biz yollamayalım bu diğerin öğretmenleri Irak'ın yazısına daha fazla tatavur görürler, daha fazla menhece dirayet ederler özüne. Ama siz yenge menhece getirirsiniz, bir basit bir devreye girdiniz, onlar ne anlar? Burada öğretmen yani bunu almayıbdı bu menhece. O ya yenge de özüne bunun elbette oxutmağı telebeye başka bir sistemden geçecek. Tamam, bu çok tamamdır. Felizelikle ben hakikaten bu mende çok çok özel bir işti. Yani bu eğitim nahiyesinde mektep, özel mektepler bizim talebelerimiz geri hapsi bir olsun. Yoktu bu vasıtası var, bunun vasıtası yoktu. Hapsi bu uşaqlar hapsi bu memleketin uşağıdırlar. Geri hapsına bir gözden bakmak olsun. Bir de bizlerde gördüğümüz təyinatda hakikaten Türkmen milletine çok edir olundu. Təyinat geldi binlerce. Ama biz neler aldık təyinatda? Ben göz yaşını görürüm, gelirler, mənə deyirler, siz belki bize destek olasın təyinatda. Ben görürüm, bu göz yaşı ənir, benim elimden bir iş gelmir. Ben bu halda, bu dedim, bu seçime devam etmek mühimdir bizim için.
hatta yardım edək biz milletimizə. Kafet, yani ben yok bəs Türkmen milleti gəlir. Ayrıslar da gəlir ki, fakirdir, ulaşa bilmirlər. Siz yardımcı ol bizə, ama mən neydən yardımcı olum ki, mende bir solta bir mansab yoxdur ki, mən yardım edim özlerine. Bunlar hapsi dəfətlər, biz atlıq da öge, hatta milletimizin hüququnu döndürək. Bizde aradı ziraiyyəmiz var. Matar yolunda işte gördünüz, özünüz eləmişsiniz, gördünüz çadır kuruldu. Eski tisim milletinə. Mən hazır oldum orada. Beşirdən idi, tezdədən idi. Hazır oldum, mən orada mavcud idim. Üç gün yanlarındaydım. Gördüm, herkes istəyirik yerini döndürmək. Bu arada eyad olunum üzerlerine eydi. Nişi bizim Türkman milleti. Her gün bölümünde neden haksızlık? Kimin yeri var? Dönsün özüne tapusu var herkesinin. Ve bu zirai yerlerin dönmekleri de çok önemlidir bizim yanımızda. Hatta hissiyetin insan sen burada hakkı yedilmeyibdir. Sahib haqsın. Dönürsene, sana bir kuvveti var, devleti var. Sana bu hakkı döndürür. Ama ne diyeyim? Gel çalışmak olsun. Çalışmak neyden olur? İl meclisiyle. Seçime katılmaqla. İnşallah. Zaten zikrettiğiniz gibi Aradi Ziraiyyənin Kərkükdəki %85-dən fazla Türkmənə ait yerləri və Türkmandan alınan, qazıbdan alınan bir yerlərdir. Əskitisin olsun və o bölgələr olsun Türkmənə ait olduğunu ispat edirəm. Mən dedim, sənə zikrettim birinci kərədən, mən Əskitisin bölməyəm, doğmayam, affedəsən, doğmayam. Əskitisindən biz çıxdıq, yığlıya-yığlıya çıxdıq. İndi kimin o yerimizdən geçəri, gözümüzün yaşı, hakikaten enər. Neden? İnsan harda neden oldu, ora hənini döner. Ve lidelik biz istemərik daha böyle günler görək. İstirik her millet silimle yaşasın. Her millet, Kərkükdə, bütün kavmiyyat, bütün mükavinatı. Silimle yaşamaq birbirimizden müteavun olağın ki, Kərkük yatağın. Kimse Kərkük milletine, bəs Kərkük millet sahib olur. Kimse sahib olmaz özüne. İstemərik o günler dönəğin, İrhab günlerine, patlama günlerine yok. Herkese kim hakkı var, koy hakkı alsın, öz milleti yaşatırsın. Aferin. Peki, hocam gelin listanın hazırlanmalarına. Peki, ölkümüzdeki seçimler 18-12'de yapılmalıdır. Peki, Birleşik Arak Türkmenleri Cəbhəsinin listasının hazırlıqları ne şekildedir? O vatandaşı ne şekilde teşvik babından ki vatandaşlar daha fazla katılmaları lazım ögümüzdeki seçme. Mən özüm yani şahsi çabalamağım elmişe milletten üz üze. Konuşuram özlerden. Neden gelmişsiniz? Esbabını zikredilir. Derim bunun vaxtı deyil. Eskileri unudun. Siz yengi zamana girisiniz. Biz bu yengi seçimde. Baxın bu yengi enerler siz için ayrı tüs bir işlerler. Siz de bunlara bir məcəl verin. Onda haqqı özdefik. O bir seçimdə bunlar daha bəgənləyəs. Bəs mən vasıqam bu 30 dana. Ki bu listədədir, hapı da gəlidir. Hapsi bir-birindən eyidirlər. İşləyəndirlər, meydandadır, çalışırlar. Yəni mütəbə edirəm özlərini. Gece gündüz hapsi çalışır, hapsi eyidirlər. Onun için siz de bu yardım olun özlərinə. Biz de nesil xizmət özləyik. Yəni haqiqətən iqnağa gəlirlər. Özləri, ne demem sənə, yavaş yavaş indi həyəcan olur, ancaq seçimə yaxın olur, millet həyəcanlı olur, küsməqindən çıxır. Yəni, baxıram, təfaülət, qayd yoxdur, o bir sələşir, bunun üzerine, məsələn, bu aday üzerine, o aday üzerine qayd yoxdur, normal bir işdir bu. Nədən? Görürüm, səhə çabalır, mühüm konuşsular, içlərində nə var, atsılar, yazıyor, hətta biz özlərini dəstək olaq. Amma mən indi əndiğim həqiqətdən gəzirəm haqqı bölgələrdə. Elhamdülillah, azlar deyirlər biz katılmarıq, ama çoxu katılacaqdır. İnşallah, eminim, inşallah katılmayan da katılacaqdır ki, Türkmanın ne kadar ağırlığı olduğunu Kərkükdə bilintirmeklerdir. Peki, önümüzdeki seçimdə inşallah, eğer gelirsə, adaylığı kazandıysa olsun. Peki, Kərkük milleti için, Kərkük milleti için dediğim zaman, tüm milletleri qazd edirəm burada, o özellikle de Türkman milleti için. İndiyə qədər nə yapılmayıbdı, yapılmalıdır ögümüzdəki mərhələdə. Əgər üyəli qazandıysanız, buxçavuzda nələr var Türkmen milləti için ki, ögümüzdəki mərhələdə yapacaqsınız, tənfid edəcəksiniz sözün? Mən Kərkük qızıyam. Deyəndəm Kərkük qızı, yəni hapı makavinat için inşallah işləyəcəyəm, özəl də Türkman için.
Görürsünüz, məni Ərəb kardeşler özlər məni çağırırlar. Telefon edin, biz səni istəyirik, dəstək olaq sənə. Yəni, mən səhədəyəm, çox zamandır səhədəyəm. Millətdən yaxınım, hər bir qavmiyyətindən. Türkman deyilə, Ərəbi ilə, Kürd deyilə, Məsihi deyilə. Hepsinden yaxınım. Nədə insaniyyət bizi cəm edər. Bizim görürlər, Məkkə Türkman qadını. Yardım istəyəndələr, baxmam bu nədir. İlmuhim, bu mənə yardım istəyib, mən qarşına çıxıram. Fəlidəlikə bizim gələn günlər, bu həqiqətən biz millət üçün amətən işləməyimiz önəmli. Özəl, əvvəl kərə, eğitimə ehtimam edəqin. Çox mühimdir bizdə. İki, bizim ofislərimizdə %32 tatbiq olan, biz istəyirik meydanda tatbiq olsun. Sadəcə, bəs həbir olmasın ki, ağırda. Yəni, bizdə yetənəqli insanlarımız var, şəhadalarımız var. Şəhadalı insanlarımız var. Nədən meydanda olmasınlar? Nədən hüquqlarımız geçsin? Xasətən, görürsən, bizim, məsələn, dediğimiz, hapı şeylərdə, manasıblarda haqqımız gedibdir. Sonra bizdə batala var. Eydi, bu batalanı necə bitiririk özünü? Yəni, illərdə üniversitədən o erkek olsun, kız olsun, yəni təxarüc edir, mevzun oldu, amma işsiz qaldı. Bəli. Çox gənclərimiz var, burada işsiz qaldı. Peki, işsizlər üçün nə gibi projeler var sunacaqsınız özün məclisdə? Təcdid qıta'əl xas. Heç bir zaman olmaz dövlətə ehtimad edirsən, o ratibə ehtimad edirsən sən. Ratib qoyur səni, əl açmayasan bəs. O, innəmə səni üstə getməz. Səndə qıta'əl xas təfil olmaq çox önəmlidir. Məsələn, biz gəlkik zirai yerdir. Nədən bizim bir məməl məcun tamatamız olmasın? Ki, bizim zirai edə bildik, intəc məhəli olsun. Nədən bizim bir məməl əlbənimiz olmasın? Bunanca bizim gənclər qatılırlar, işlərlər, paralı olurlar. Sonra bunları yollasan xaricə, dövrət alırlar, fəniyyətdə gəlirlər. Burada daha fazla tatur edərlər. Onun yanında da bu məməllərində sigortaları olur, zaman ictimailəri olur. Yine təqadi kimin? Çıxdığı zaman 15 il sonra əməkli alacaqdır. Fələn, onda nədir intimələri ola? Yox, bəs o. İndi bizlər nədən hər kəşə gedir, baxsan, evi 300 metrdir, bölür, oğlu üçün yapır, dar edir yerini, fisəbil oğlu evlənsin, otursun, yox deyər, bahadır. Amma bu dövlət təxsis etsə, hər muatın üçün 100 metr, 150 metr, ələ aqsat bağlasın özü üçün, damandır, bilir, intimai var. Sənin haviyyəu nəyədən bilsən, sən əraqlısan, kərkülüsən, gələ bir parça yeri olsun, ki, intimai olsun. Yəni, həqiqətən mənim bu projəm çox mühimdir. Düşünmüşəm, bu yer məsələsi gələ hər insan bir parça yeri olsun bu məmləkətdə. Həddi məun təcavüzdür. Dəvlət versə, kimsə gitməz təcavüz yapsın. Əlbəttə. Peki, son olaraq, bizlərə və sayın seyircilərimizə, izləyənlərimizə nə nəsihətdə bulunursunuz? Deyirəm, gəlin qatılıq bu seçmə. Təkrar deyirəm sizə, bilin, Türkmanın bayramıdır. Barışaq bir-birimizdən. Hər vaxt bilirsiniz, bizim bayramda kim küslən? Barışı. Bizim də bu seçim bayramımızdır. Bir-birimizdən barışırıq. Qatılıq bu seçmə. Hətta bu dili kullanaq, bu yerə səhəb çıxaq və inşallah mən sizdən gücləyəm, mən sizsiz olmam. Siz olmasanız, mən bir şey edə bilməm. Və inşallah, fi həl, utmaqda gələ dəstək olasın mənə, hətta birlikdə kərkü yapaqın. İnşallah, üstün başarılar deyirəm sənə. Birleşik Iraq Türkmənləri Cəbhəsi 109 listəsinin 8-ci sıralama adayı Ardahan Kamal Xəli ilə birlikdə idik. Azıva sağlıq, üstün başarılar deyirəm sənə. İnşallah, uyarlığı da qazanırsınız. Sağ ol, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Böyləcə, sayın seyircilər, proqramımızın sonuna gəlmiş bulunduq. Gələcək bölümü inşallah sizdən buluşmaq arzusu ilə şənbəsən qalın efendim. Mən Ardahan Kamal Xəlil, Kərkük doğumu 1971, akademik başarım, idarə tərbəviyyəm.
Kadınlar toplumun yarısıdır. Elmimle ve kudretimle çalışıram özel ve münasib. İş bulum gelecekte kadınlar için ta kardeş erkekten bu yurdu ve toplumu yapsınlar. Eğitim milletin geleceğini parladar. Allah'ın izniyle tüm gücümle buna desteğim. Bütün değerlerimizde %32 görev dağılmana yalnız kağıtta değil, meydanda hak etmek isterim.